Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Nadir Qafarzadə həmkarı Ayan Babakişiyeva ilə olan səmimiyyəti yenə də tənqid olunur. Bir az xəbər verir ki, Nadir sosial media hesabında Ayanla klip çəkilişi zamanı lentə alınan fotosunu paylaşıb. Onun fotosunu izləyiciləri bir mənalıq arşulamayıb. Belə ki, Nadirin izləyiciləri artıq onları bir yerdə görmək istəmir. Rəy bölümündə mənfi fikirlər yazaraq tənqid ateşinə tutublar. İzləyicilərdən biri isə bu artıq həyat klipidir. İstərdik ki, ömrü qısa olsun. Nadir bəy sizi çox sevirən bir sənətkar kimi, bir düzgün insan kimi. Amma o Ayanı heç vaxt xoşlamamışam. Bilmirəm nə üçün lap əvvəldən heç xoşum gəlmədi ondan sözlərini yazıb.